Salam, hörmətli və dəyərli kanal izləyicilərimiz, hər vaxtınız xeyir olsun. Bu gün sizə Masazır qəsəbəsində tam fərqli və gözəl bir həyət evin təqdim edirəm və qeyd etmək istəyirəm ki, evin qiyməti çox sərfəli bir qiymətə təklif olunur. Və baxın, burada tərəfdə duz gölünü görürsüz. Gözəl və əla bir ərazilərin birində yerləşir və qeyd edim ki, Masazırda Qurtuluş 93 yaşayış kompleksinə çox yaxın bir məsafədədir. Və əvvəlcədən qədə qiymətini qeyd edirəm ki, qiyməti 60 3000 manatdır. Yəni bu qiymətdə demək olar ki, hal-hazırda Masazır qəsəbəsində 2 məktəbəli 4 otağlı, əsasən isə də monolit betonla inşa olunan bir həyət evi hal-hazırda yoxdur. Bugünkü gün materialların qiymətini də nəzərə alsaq, yəni bu qiymətdə evi tikib ailəyə gətirmək demək olar ki, ə, biraz çətindir. Və daxil olacağı evin içinə hörmətlə deyəcəyik, ev ümumilikdə 4 otağdan ibarətdir. Görürsüz, burada birinci mərtəbədir, ikinci mərtəbə qalxan plekanlardır. Tam təmir olunub, hazır şəkillərdir. Birinci mərtəbədə evin gözəl bir qonaq otağı var. Hörmətli izləyicilərim, qeyd etmək istəyirəm ki, mərtəbə arası monolit betondur. Ətraf tam yaşayışdır, yaxınlığında orta məktəb və digər şəraitlər mövcuddur. Burda gördüyünüz kimi televizor yeri və kabelin yeri qolub. Elektrik qoşaqları da var müxtəlif yerlərdə. Otağın ölçüsü də normal ölçüdədir. Ərazidə bütün kommunallar var və ən əsası da yaxınlığında 525 nömrəli marşrut xətti var ki, hansı ki, Meymərancə metro stansiyasına intensiv olaraq fəaliyyət göstərən bir marşrut xəttidir. Döşəməsini görürsüz, mətbəxin isti poldu, işıq və pəncərəsi var. Burada birinci mərtəbəsində belə bir hamam otağıdır plakanların alt hissəsində. Belə bir kladovkasıdır. Ev tam təmirlidir. Təmirdən sonra da yaşayış olunmayıb. Qaxırıq ikinci mərtəbəyə. Hörmətli izləyicilərimiz, ikinci mərtəbədə 3 yataq otağıdır. Ümumilikdə 4 otaqda ibarət olan bu gözəl evin qiymətini təkrar qeyd edirəm ki, 63.000 manatdır. Nağd satılır. Kredit yolu ilə satılmır. İki hövədə birinci yataq otağını göstərəcəm sizə. Baxın burda belə bir gözəl yataq otağıdır. Və baxın burdan da duz yönə panorama var. Belə bir, bir gözəl yataq otağıdır. İkinci mərtəbədə də sanitariya-sanitari qovşağı var ordada, balkon da var. Onu sizə videonun tam, yəni sonunda göstərəcəm. Burada görürsüz belə bir, bir yataq otağıdır dəşəməsi laminatdır. Burda sonuncu yataq otağıdır. Hörmətli izləyicilərimiz, kombi xətləri çəkilib və arxa tərəfində pəncərləri açıqdır. Qiymət 63 min manatdır. Nağd çatdırılır, nağd şəkildə real alıcıya qiymətdə endirim olmaz. Və burda da belə bir, bir sanitariya qovşağıdır. Və bu da balkondur. Hörmətli izləyicilərimiz, Bu qədər. İzlədiyiniz üçün təşəkkürlər. Kanalımıza abunə olmağı, videomuzu bəyənməyi unutmayın.